Geçen dersimizde Azerbaycan dilinden Aysun hansı mevzunu keçmiştik? Feilin lazım şeklini. Bir Bir de de şer şeklini. Belə. Deməli, lazım şekli haqqında Beyaz bizə məlumat verəcək. Beyaz, kameranı ve mikrofonu aç. Mən səni görüm ve eşidim. Ha, buyur Aysun, lazım şekli hakkında mənə məlumat ver. Nədir lazım şekli, necə düzəlir? Kameranı aç. Ben Aysun. Aysun. Yok, beyaz, beyaz. Besmenle Beyaz, beyaz, buyur. ben. Fiilin lazım şekli hareketin icrasının lazım olduğunu bildirir. Ve necə düzəlir? Necə düzəlir? Ası əsi Aslı əsli şəkilçisiyle düzelir. Deməli, yaxşı. Mənə bir feili lazım şəklində dəyiş şəxslərə görə. görmək, Bəli, buyur. görəsi. Şəxslərə görə dəyiş. Mən. Mən görəsiyəm, Bəli. sən görəsisən, o Bəli. görəsidir, biz Bəli. görəsiyik, siz görəsisiz, onlar görəsidirlər. Elədir, düzdür. Rıza, kameranı ve mikrofonu aç. Sən bizə lazım şəklinin inkarı haqqında məlumat ver. Lazım şəklinin inkarı necə düzəlir? Lazım şəklinin inkarı həmin sözün qabağına deyil şəklisini artırmaq, deyil sözünü artırmaqla düzəlir. Kameranı aç, zəhmət olmasa. Mən kamera açıq deyə. Ha, mən səni görmürəm. Danış, buyur. Fe'lin lazım şəklində inkar deyil sözünü artırmaqla düzəlir və asəsi fe'lin kökünə və ya başlanğıc formasına qoşulur. Buyur, bir feili mənə lazım şəklində inkarda dəyiş. Sən görəsi deyiləm, görəsi deyilsən, o görəsi deyil, görəsi deyilik, onlar, yox, siz görəsi deyilsiniz, onlar görəsi deyirlər. Tamamıyla doğrudur. Mərziyə. Mərziyə bizə məlumat verir şərt şəkli haqqında. Mikrofonu və kameranı aç, zəhmət olmasa. Buyur, şərt şəkli haqqında məlumat ver. Şəkli hərəkətin şərtin icra olmasını bildirir. Fe'lin kökünə və başlanğıc formasına s-si artırılmaqla düzəlir. Şərt Mərziyə, şəklində bir dəqiqə. Sisi yoxsa sase? Bəli, s-sə sase. artırılmaqla düzəlir ki, fe'lin şərt şəklində mütləq fe'ldən sonra vergül qoymalıdır. Elədir. Bir feili şərt şəklində təsdiqdə şəxslərə görə dəyiş. Məsələn, mən çalışsam, sən çalışsan, o çalışsa, biz çalışsaq, siz çalışsanız, onlar çalışsalar. Aferin. Elədir. Nuray şərt şəklinin inkarı haqqında bizə məlumat verəcək. Nuray, kameranı ve mikrofonu aç, zəhmət olmasa. Mən Buyur. mikrofon sesini açmışam. Buyur. Sən mənə şərt şəklinin inkarında bir feili şəxslərə görə dəyiş. Şəxs şəkli Bəli. Mərziyə inkarında bu dəqiqə təsdiqdə dəyişdi. Çalışsam. İnkarda necə olar? deyil. Və deyil hissəciyindən şərt şəkli düzəlir Nuray, yoxsa lazım şəkli? Kim cavab verə bilər? Kim şərt şəklinin inkarını şəxslərə görə dəyişə bilər? Məlmə. Bəli. Fiilin şərt şəkli olmuş. Məlmə. Şərt Mən şəklinin inkarı. Hala, değişe bilersen. Mən bir söz. Kim değişe biler? Məlmə. Buyur. Məlmə. Bəli, Səsdən Rıza, buyur.
Mən yazmasam, sən yazmasan, o yazmasa, biz yazmasaq, siz yazmasanız, onlar yazmasalar. Bəli, bu şəkildə sadəcə may inkarlığını artırmaqla, sağ şərt şəklindən əvvəl may inkarlığını artırmaqla. Deməli, lazım və şərt şəkli haqqında məlumat aldıq. Daha diqqətlə qaydaları uşaqlar oxusun, o uşaqlar ki, suallarıma düzgün cavab verə bilmədilər. Amma yoldaşlarınız dedi. Keçək növbəti dərsimizə, mən sizə belə bir sual vermək istəyirəm. Hansı musiqi alətlərini tanıyırsınız? Anar, mənə bir musiqi alətinin adını deyə bilərsən mi? Nağara. Yaxşı. Aytun, sən necə? Tar. Bəli? Tar. Tar, elədi, bəyaz. Saz. Saz. Mərziyə. Çamanca. Gözəl. Nuray Tağıyeva. Piyano. Bəli, fortepiano. Polat. Polat da bizdə, bizləndir buradadır. Polat, hansı musiqi alətini tanıyırsan? Orada mikrofonu aç. Polat bizi eşitmir deyəsən. Yox, eşidir. Polat, sən bizi eşidirsən, mikrofonu aç. Nəsə, problem yarandı. Uşaqlar, bu səslənən musiqi alətlərindən hamısı millidir mi? Yox. Hamısı milli yox, deyil. Yox, müəllimə. Rıza, hamısı milli piano deyil. Bəli? Cəmilə, gitara, piano milli deyil. Elədir, Aysun deyəsən dedi, fortepiano, düzdür. Fortepiano milli deyil. Digərləri isə milli alətlərimizdir. Mən niyə alətlər haqqında sizdən soruşuram? Bugünkü mətnimizin adı qədim musiqi alətləridir. Biz bu mətni oxuyacağıq, mətnlə tanış olacaqsınız evdə. Və bu mətnlə bağlı, indi burada mətni oxumağa yəqin ki, bizim vaxtımız olmayacaq. Amma vaxtımız qalarsa, mətni burada da oxuyub, mətin daxili suallara cavab verərik. Amma ev tapşırığı olaraq mətni oxuyacaqsınız. Mən sizə ev tapşırığını yenə də OneNote-da yollayacağım, yazacaqsınız və oradakı tapşırıqları yerinə yetirəcəksiniz. Amma hələ ki, mən istəyirəm öz iş masamla sizlə paylaşım və musiqi alətləri haqqında kiçik bir video çarxa baxaq. Çarxın mən. Bəli, buyurun, eşidirəm. Əlmədən mən ədəbiyyatı da sizə o törnünü özüm basmışam. İndi deyirəm, anam basın. Törnünlə dünən sizə ədəbiyyatı da göndərdim. O gəldi, çatdı. Mən o haqda dərsin sonunda məlumat verəcəm. İndi istəmirəm ayrılım, yəni dərsimizin vaxtı gedir. Mən məlumat verəcəm, kimin ev tapşırığını yoxlamışam, balları yazmışam, kiminkini yazmamışam, bütün bunlar haqqında məlumat verəcəm. Bircə dəqiqə, biz musiqi alətlərini, siz mənim yazı masamı görürsünüz, uşaqlar? Xeyr. Görürsünüz, xeyr. Mənim. Xeyr, indi görsən. Yükləmə gedir, elədir. Hə, indi bu yükləni heç kim səhifələməsin, zəhmət olmasa slaydı. Sadəcə baxaq. Musiqi alətləri. Musiqi alətləri 4 qrupa bölünür. Zərb alətləri. Müəllimə, səs kəsildi. Hə, müəllimə. Musiqi alətləri. Musiqi alətləri. Zərb alətləri. Nəfəsli alətlər. Simli alətlər. Dilli alətlər. Gəlin, tanış olaq. Dondu ye. Dondu ye. 4 grupa bölünür.
Zərb alətləri, nəfəslə alətlər, simlə alətlər, dilli alətlər. Gəlin, onlarla tanış olaq. Zərb alətləri, nağara, qaval, nəfəsli alətlər, balaban, klarnet, tütək, zurna, simli alətlər, tar, kamança, saz, gitara, qanun, ud, dilli alətlər, qarmon, fortepiano, akordeon, uşaqlar dinlədiniz? Bəli, müəllim. Maraqlı gəldi.
Bəli, müəllimə. Baxın, burada həm Avropa musiqi alətləri, həm də milli musiqi alətləri var idi. Hamısı haqqında məlumat var idi. Bizim musiqişünas qədim musiqi alətlərini bərpa edən Məcnun Kərimov haqqındaydı. Ona görə də mən lazım bildim ki, siz bu video sürətə baxasınız. Eyni zamanda Azərbaycan Dili kanalında mən sizlə paylaşmışam başqa bir video çarxla milli musiqi alətləri. Bilmirəm, görmüşsünüz, görməmişsiniz. Dünən paylaşdım mən onu ki, siz istədiyiniz vaxt ona baxasınız. O video çarxada baxın. Orada sırf milli musiqi alətlərimizdən danışır. Ev tapşırığımız, deməli, mətni oxumaq, öyrənmək və deməli, OneNote-da göndərdiyim tapşırıqları yerinə yetirmək. Əsasən, oradakı şərt nədən ibarət olacaq? Əsərin ideyasını müəyyənləşdirəcəksiniz, məzmununu, məqsədini, həmişəki kimi mətn üzrə biz necə işləyirik? Əvvəl mətnin tipini müəyyənləşdiririk. Hansı mətn tipləri var idi? Nəqli, sonra hansı var idi? Kim mənə kömək eləyər? Nəqli mətn var idi? Bəli? Mən deyim, əlmə. Buyur, hə, de. Nəqli, mühakimə, məlumatlandırıcı, təsviri. Tamamilə doğrudur. Bax, bu mətnlərin hansı tipinə aiddirsə qədim musiqi alətləri, onu yazacaqsınız ev tapşırığında. Mövzu nədir? Mövzunu necə tapırdıq? Nə haqqında? Yəni, nə haqqında sualına cavab verməlidir? Mövzunu tapırıq və ideyanı. İdeyada yadınıza salın ki, yazıçının oxucuya çatdırmaq istədiyi əsas fikir. Yəni, bu mətnlə bizə hansı fikir ötürülür, hansı fikir ifadə olunur? Bunları ev tapşırığında yazacaqsınız. Hamıya ev tapşırığı aydındır? Bəli. Bəli. Hə,